Assalomu alaykum qardoshlar, yaxshimisizlar? Navbatda biz fotograflik asosiy bilimlari degan temadagi yangi bir yurish darsliklarini huzuringizga sunmoqchimiz. Bu temada birinchi bo'lib to'xtalmoqchi bo'lganimiz kamera turlari haqida qisqa tushuntirish. Nima uchun birinchi bo'lib shu kamera turlarini bir tanishtirib chiqamiz deganda, hozir bozordagi kameralarning markalarining va turlarining alohida ko'plisi sababidan biz doim bir kamera sotib olmoqchi bo'lganda qaysi xil kamerani elishni, qaysini o'zimizga mos keladiganligini bilmay ikkilanib qoldigan, qiynalib qoldigan ishlar bo'ldi. Ham ba'zida bir qism qarindoshlarimiz bizdan so'raydi, qanday kamera olishim kerak, nima markalarni olishim kerak degandek savollar bizni doim so'rab turdi. Shunga bugungi mush darsimiz orqali agar qarindoshlarimizning o'ziga mos keladigan kameralarni tanlay olishiga yordam qila olsak, bugungi darsimizning asosiy maqsadi yetgan bo'lamiz. Hem de hazır bazarlarda satılıyorken asaslı kameralarının yani asaslı dijital ya da sıfırlık kameralarının türleri tönlükte tüt çoğun türk bulundu. Birinci kılı yani ixcham kameralar, compact kamera dedi İngilizce. İkinci kılı ötkünçü kameralar, yani bridge kamera. Üçüncüsü tak gözlük nur kaydırıcı eynekli kameralar. İngilizce digital single lens reflex kamera. Dördüncüsü olsa nur qaytirguvchi ayneksiz kameralar, ya'ni mirrorless kamera. Hamda bu yerdagi bir qism atalg'ular ba'zi qarindoshlarimizga notunish bo'lishi mumkin, lekin buning asosiy maqsadi biz tuanda o'sha har bir turli kameralarni aniq qilib, tafsili tushuntirib chiqamiz. Birinchi bo'lib sizmoqchi bo'lganimiz, tunishtirmoqchi bo'lganimiz ixcham yoki apchil kameralar. Ham ismidan chiqib turgandek ixcham kameralar deganimiz o'sha ekrandagi siz ko'rayotgan o'sha kichik tipdagi kameralarning ko'rsatuvi. Endi bunda kameralar odatda turmushimizda nihoyat ko'p uchraydi. Buningki alohidaliklari nima deganda bu kameralar ismi jismi loyiq, hajmi kichik, yengil, ilib yurish qulaylik bo'ldi. Buning keyin yana bahosi arzon bo'ldi. Buning yana bir alohidalik bo'lsa, bu ixcham kameralarni ishlatish oson, nihoyat qulay bo'ldi. Bu alohida murakkab bo'lgan mashg'ulot talab qilmaydi odatda. Endi bu kameraların kamchiligi nima deganda, birinchidan yaqinlashib tortish darajasi kichik bo'ldi. Chunki bu kameralar kichik yasash uchun buning ko'zimi o'ziga masalda kichik qisqa qilib loylangan. Shunga bek yiroqdagi narsalarni yaqinlashtirib tarta olmaydi. Ikkinchidan qorong'i surat bir tarab qilish bitta tuan bo'ldi. Endi boshqacha qilib aytganda qorong'i muhitda yaxshi rasmga tarta olmaydi. Chunki kichik qilish uchun yana ichidagi sensorlarim kichik loylangan bo'ldi. Ya'ni surat bir tarab qilish tegishlik nurni qabul qildigan va nurni qabul qilib suratga, ya'ni rasmga aylantirgan sensor, ya'ni mingisi kichik loylangan. Shuna bular qorong'uda odatda yaxshi suratlarni tata olmaydi. Shunga o'xshash sabab tufayli alohida suzuk, yana nihoyatda yuqori aniqlikdagi cho'ng suratlarni tata olmaydi. Undoq alohida bilan kamchilikni so'zlab o'tdik. Bundoq kamera qandoq yalak ishlatishga mos keldi deb so'ralganda, buni ishlatish mos kelish darajasi odatda hayol, turmush va sayohat xotirlashga ishlatishga bo'ldi. Chunki bayta aytgandek bu kameralar alohida aniq rasmlar tatilmoqqa chiqib, buni kasbiy fotograflik ishlariga ishlatishga bo'lmaydi, mos kelmaydi. Shuning odatda kichik bo'lganligi, apchil bo'lganligi sababidan normal oil turmushimizdagi go'zal vaqtlarni, minutlarni xotirlash uchun video va suratlar olish uchun ishlatilsa bo'ldi. Endi ikkinchi bob to'xtalmoqchi bo'lganimiz o'tkinchi kameralar. O'tkinchi kameralar deganimiz biz başta bayı sözləb ötkən ixcham kameralar bilən biz keyin sözləməkçi boğan kəsbi kameraların oturusu ki ötkünçü rolunu oynayan kameralar. Şun bunu ötkünçü kameralar da batayımız. Həm də ötkünçü kameralar deyən nəmə ədikəndə bu siz hazır ikranda kürü atqandək muşu xildi ki kəsbi kameralar oxuşub getirdiğən lekin kəsbi kameralar buluşduq işlik həm ixtlarını öz çıx anmağan kameralar. Buning kasbiy kameralar bilan bo'lgan eng cho'ng, eng iniq va bevosita farqi nima deganda, bu kameralarningki ko'zni ajratib olishga va almashtirishga bo'lmaydi. Siz bundoq kamerani ko'rganda, buningki shu ko'zni ajratib qil bilamdi, bo'lmamdi degan bir savol orqali buning o'tkinchi kameramu yoki kasbiy kameramu shuni ayirsangiz bo'ldi. Endi bu o'tkinchi kameralarning alohidaligi nima deganda, birinchidan yiqilish orqali cho'ng. Chunki bu o'tkinchi kameralarning ko'zini ajratib cho'ng laylangan, shunga
Nəhayət yıraqdik nərslərinin yıqlaşıb tartışı ixtarıq igən. İkincidən, bu xil kameraların ixtiları bir qədər köp. Çünki bu kameralar ütkünçü kamera boğa çıxan, bunun da ixçam kameralarda bulmağan, kəsbi kameralarda bulduğan bir qısım ixtilarlar bunun qoş ötülgən. Şuna bunun da keçisi rəsim qıdatış, hərəkətini rəsim qıdatış, yıqındı gül aşarıdan rəsim qıdatış deyəndək bir qısım alayda ixtilarla qoşulğan. Üçüncüdən, bunun da ixçam kameralara qarağanda bir qədər süzük sürətlərini tartışı buldum. Onda da kəmçiliklərini mən? Kəmçilikləri gəlgəndə bu birinci nəcim üçün rəsimini kuralarsız bu xil kameranı ixçam kameralara oxşayış yan çıxımıza ya kiçik sümpülər silə ilişki bulmaydı. Bu bir qədər çox yasalgan. İkincisi, köz alma şüxu bulmaydı. Bu xil kameraların közü adətdə kameranınki asas bədini gə oran tutulgən buldu. Üçüncüdən, yuxarı fotoğrafı qandır almaydı. Çünki bu kameranın közünü almaq şəkli olmağa çıxa, bu hər xil tələbdəki fotoğraflıq muhitlərə maslış almaydı. Önündəki yeni bu xil kameranınki ixtidarımı, yəni biz deməkçi boğan kəsbi kameralarda buna ait tutuluq olmaydı. Ondaq da bu qandaq yerin maskuldu deyilgəndə, bu ayıl turmuş sürət xatırlaş. Yəni siz özünüzdən ayıldaki turmuş, güzel minutlarını yuqurraq, inaqlıqda, yaxşıraq, süpətdə xatirləb qoymaqçı bolsanız, ötkünç kameralarını işləsiniz buldu. İkincidən, tövən tələbdəki qızıqışlar, yəni yeni qızıqışı dostlarımız olmaz güldü. Çünki bu kameraların basımı kəsbi kameralara qarğanda köp ərzan buldu. Onun dəkin, bunun da kəsbi kameralarda buluşqıda işlik bir qısım ixtidarlara qoşulğan buldu. Şuna, fotoğrafıqa yenidən qızıq qatqan və artıq bul xəcəşini, köp bul xəcəşini xalmaydıqan qırındaşımızğa bu kamera mask oldu. Yəni, müş kamera arqılıq siz fotoğrafıqın asaslıq bilimlerini və onun ki xizmət prinsipini ügün ola alayısınız. Üçüncü bu sunuşturmaqçı boğulumuz taq gözlük nur qaytırıcı əynəkli kamera. Yəni digital single lens kamera. Bu isim bir qədər mürəkkəb tuyuluş mümkün qardaşlarımız qan növbətdə biz düşündürüb etmiz. Nəmə üçün taq gözlük nur qaytırıcı əynəkli kamera deyildi deyəndə bu müşuxil kameranın, yəni kəsbi kameranın xizmət prinsipi və içindəki alayda mexanizm əsasən quyulğan isim. Bunu biz kəsbi kamera deyib atsaq buldu, qısqardıq. Bu yerdəki taq gözlük deyən söz, bunun həmimiz kürüb durğan müşü sırtıdaki kameranın közüge qartılğan buldu. Onun deyən bu xil kameranın içində yəni bir nur qaytırıcı əynək buldu. Yəni bu nur qaytırıcı əynək müşü közün ötkən nurunu üstüdeki fokusla sensoru yollab burdu. Onun deyən bu fokusla sensorda biz kunubkini yerin basqandan keyin sırtda müşü fokusla sensorda bir qədər iniq boğan sürət şəkillənildi. Bu fokusla sensorun ötkən nur Yine bu üstündeki 5 karlık prizmadan ütüp körgü yollap buldu. Hem de bu körgü dediğimiz adeta fotoğrafı en köp işletilen kısımdan bir sebep hesap oldu. Çünkü siz bu yerden karagandaki sürat, siz en ahırda erişmek için boğan neticeye en yakınlaşkan buldu. Şuna kesbi fotoğrafla adeta kameranın ikranı demez, belki körgünü işletişe mayılarak yıldı. Bu şu nur katılıkçı eynekinin keyni de kapkak ya ki şattır dəb atıldığın bir kiçik qısmı buldu. Bu qısmı adətdə taqaq alət tuturdu. Biz müşü körgüdün kürüb, sürətini tartışıq razı boğandın kiyin, kunub günü tuluq basqan vaxtımızda bu yerdəki nur qaytırıqçı eynək, yəni kök nərsə üstüge qayrıldı. Ondan kiyin, biz kunub günü basqaman qapqaq içilib, bu yerdəki rəsim, nur həmmini keyindəki sensor, yəni bu rəsimdəki qızıl qısımğa sensoru yollab burdu. Şununla bu sensor şu nurunu bir tərəf qılıb rəsim alətdə kameranın içindəki kartığı saxlab qoydu. Mana bu kəsbi kameraların xidmət qılış prinsipi. Bu müşü kameranın taq gözlük nur qaytırıcı eynəkli kamera deyə adlanışının səbəbi. Həm də bu kəsbi kameranın qandaq alaylıqları var deyəndə əsas alaylıqları yuxarı sifət rəsimdən tartışıq buldu. Çünki bayı dəb ötkəndə bu kəsbi kameralar şuna bunun içindəki sensorları alaydı yaxşı buldu. Yəni sensorluqimiz bir kameranın ən mühim qismi, yəni kameranın minisi dəb ataşqı buldu. Bu şu közün kirgən nurunu, rəngli elektronluq fıçırıqa aylandırıb, onu rəsim alətdə kartıq saxlaydıqan bir qısım boğa çıxan. Adətdə kəsbi kameralarının bu sensorusu çox və ilğar boğan buldu. Şuna yuxarı sübətlik sürətlərini daha çıxı buldu. İkincidən bu xil kameranın ixtidarına aid köp.
Bunda hər xil adətki biz aldığı sizəb etkən iki xil kameralarda yox. Mürəkkəb xizmət mühiti maslışılan ixtarlarım bağ buldu. Üçüncünün almaşışı bulduğun köz tallaşır ki. Çünki adəti kəsbi fotoğraflıq oxşumuğan mühitqa, həm oxşumuğan objektqa, oxşumuğan közlərin işildidir. Şuna bu xil kameranın köz almaşışı buldu, həm də nurğunluğun közlərin tallab setilib, şunu unutub işildişki buldu. Bunun için bu xil kameraların yani kuşumcu əsrlərim layık köp buldu. Çünkü bu kəsbi kamera boğaçqa adətdə organ tərəb, yani şu qaysı marka bolsa şu markanın əsli zavudu və başqa üçüncü tərəb zavudlar mı? Bu kəsbi kameralara nurğun köplügən çıraq, karta, batarya, köz, mikrofon digəndə nurğun işiltiliş mümkünçilik boğan əsrlərini yasab işləb çıxırıb durdu. Şuna bu kameranın üzdə bolmağan bəzi ixtarlarını mı bu qoşumçu əsərlərini səpləş arqalı irişki buldu. Əndə bunun kəmçiliklərini məyə deyəndə birinci kəmçilik olsa həcmi çox nisbətən iğir buldu. Ondan ki, bunun iğirliqi əgər çoğraq közləsələnğanda 3-4 kilo, 5-6 kiloqramlığı bir qaldı. Ondan ki, bahası qımmət buldu. Bu kəsbi kamera boğaçqa adətdə bahası nə parqnay zor, bunun əzəllərin var, qiymətlərin var, lakin oturuş qılıb etqanda, yəni ümumi əhvalda bu xil kameraların bahası qiymət buldu. İkincisi, məşğulat qılış nisbətən mürəkkəb. Çünki bu kəsbi kamera boğaçqa, bunun ixtidarları nəyət köp, ixtidarları köp buluş bilən tən, bunun elib bildiğini məşğulat qılış mürəkkəb avarçılıq. Mas qılış dairisini mənə deyəndə, kəsbi kamera boğaçqa, kəsbi fotoqraflıq işlərə mas qıldı və fotoqraf həvəskarlarına. Əgər siz fotoqraf alayət qızıqsınız və kiyinmiş o fotoqraflıqını üzünüzdün ki, xizməti ya ki, üzünüzdün ki, turmuşunuzdan bir qısmı xımaqçı bolsanız, müşə taq gözlük, nur qaydırış, eynəklik kameralar sizinlə talışınız bulu alaydı. Həm də 4-cü bu süzülməkçi boğunumuz nur qaydırışı eynəksiz kamera. Həm bu yer bir düşündür bəsək, bu yer ki, nur qaydırış eynəksiz digən bu isim, biz aldılı söz digən, taq gözlük, nur qaytırıqış, eynəklik kamera deyən kamera bilən siliştürüş arqılıb ilişkəndən buldu, isim buldu. İsmindən çıxıb durubdu və siz rəsimli köyəndək bu kamerada biz bay sözləb ötkən nur qaytırıqış eynək bulmaydı. Ondan bu qanda xizmət qıldı deyəndə bu gözünü ötkən nur biraqla keyindəki sensoruqa xatırlıb maudu. Şuna bu nur qaytırıqış eynəksiz kamera da batıldı. Əm bunun nəmə paydası var deyəndə bu nur qaytırıqış eynək, yəni bu 45 gradus yantılıq tuturğan bu eynək elib etkəndən kiyin kameranın umumi bədini, asası bədini 20 əssə kiçikləydi. Həm də bunun nəmə alaylıq var digəndə həcmi kiçik buldu, közünə almaşırışı buldu. Həm bunu kəsbi kameralar türlü bulğaçıqa və bunun sensorum layıdı çoğun ilğar layılan geçkə yuqur iniqlıqdaki video sürətlərini tartışıqı buldu. Əmdə kəmçiliklərini mənə deyəndə bu üzü kiçik bolsun, lakin kəsbi kamera boğaçqa bunun bahası biz birinci, ikinci bu sözlügən ixçam kamera və ötkinci kameralar qalanda biraz qımmət buldu. İkincisi avtomatik fokus sürücü nisbətən astı buldu. Əm bu yerdə ki, nisbətən astı deyəngə alaydı bəlgə qap qoyduq. Çünki bu hazır nəhayət ilğar nur qaytırıqış eynəksiz kameralar var. Onlarınki avtomatik fokus sürücü nəhayət tez. Lakin bu kameralar faqat alaydı bir qısımdır. Həm də bazardakı normal da ən kən uçaydıqan bu nur qaytırıqış eynəksiz kameralarının avtomatik fokus sürtü. Biz üçüncü bab sözləyən kəsbi kameralar qarağanda yəni bir qədər asda. Həm də nimişqa deyəndə bu səl mürəkkəb məsələ. Bu bayı biz sözləb ötkəndə nur qaytırıqış eynəklik kameralar biz sürət tatışdın burun közdən kirgən nurunu nur qaytırıqış eynək arqılıq üstüdəki avtomatik fokusla sensoruq yollab burun. Şuna biz rəsimlə tatışdın aval, yəni biz künüb kim yerin basqandın kiyin köz allıq açan biz tatmaqçı boğa rəsimgə fokusunub boğan buldu. Yəni şu rəsimlə ən inək alətki əkəb boğan buldu. Lakin bu nur qaytırıqış eynəksiz kamerada muşu bir basqış bu muğaçqa bu bir sensor, yəni kameranın ən axırlıq sensoru fokuslaş və nur xatırlaş deyəndək nurğun xizmətlərini öz üstüqə alğan buldu. Şuna yalğız xizmət qıldığan sensorlar qalanda bunun sürtü biraz astı buldu. Üçüncüdən, oxşə səbəb tübəyildin, yəni bu bir sensor daim uç xalət tuturub, toxtumay nurlarını bir tərəf qılıb, fokusləb və xatırləb turuş kirək boğaçqa bunun energiya xoruşu nisbətən tiz buldu. Yəni bu yədik energiya xoruşu tiz diginimiz, biz üçüncü bu sözlüqən, taq gözlük nur qaytırıqış eynəkli kameralar bilən siliş şuğandı ikinci nəticə.
Bunun inirge horuşun tız buluşun yeni bir sebebi bunun kürgüsü yani a üstündeki küçük kürdoğan kısmının içini mi yani bir küçük ikram bağ buldu. Çünkü bunun nur kaydırıcı eynek bomba kaçka bu yerde nurunu o kürgüye bir vasıta yollap bırdıgan bir ceryan bombaydı. Bu ikramı daim yürük hale tuturdu. Yani biz işletken vakti daim yürük hale tuturdu. Şu an bunun energiya horuşu kespi kamera kırganda. Yani tak gözlük nur kaydırıcı eynekli kamera kırganda bir kadar tız buldu. Төртіншіден бұл камераларының көз алмаштырып ішілтішкі болсы ма, лекен азыр базарда біз ірішелейдіған көзлер бір қадар аз, бұныңы мас келдіған. Шоңа адат ішлет күшілер қанда қылды дегенде, әгер де әқиғатан бір қыл көзге ихтияжлық, лекен бұл қыл көз бұл үздің камерасық түшмесе, бұла бұл сіз әң астык рәсімді көгендек, үшінші тарапның ясалған бір қыл көйлікні ішілтіду. Шоңа білен бұл көйлік арқылық Əsli bu kamera üçün layilənməgən, ləkin bazadın setvağıl bulduğun başqıldəki közlərini şu üzünün kamerasını maslaşdırıb ulap işiltə ələydin. Ondaq da bununki maskiliş dairisi nəmə ədəgəndə video qılış. Nəmə üçün? Çünki bu kamera kəsbi kameralar. Bu kameralar da alayda inək sürət və videolar ırışqıl buldu. Şundaqla bu kameranın həcimi bir qədər kiçik boğaçqa bunu kütürüb yürüb, mənəb yürüb video qılışına ait kolay və asanlıq qalib qıldı. İkincinin yeni fotoğraf həvəskarları. Həm də bu kameraların oturucu bahası, yəni tak gözlük nur kaydırıcı eynəkli kameralardan biraz ərzən buldu. Şu an yeni fotoğraf həvəskarları bu kameralar arxılıq kəsbi fotoğraflarını tutmuş baxçı olsa, bununla ait yaxşı tıllaş buldu. Üçüncüdən, yəni şu sığımının həcminin kiçikliki və ixtidarının mol və ilğarlıqı səbəbidən bu kameralarını sayat fotoğraflıq işletişkinə ait maskuldu. Elib yürüş əplik, Səyahətdə sizə alayid ağır yük olmaydı. Lakin siz kəsbi kameralar ürüşkən oxşaş alayid inəqlik rəsində ürüşələyirsiniz. Şuna bunu səyahət fotoğrafı işiltiş nəyət köp görüldü. Həm də ən axıra biz yuqurda düşəndirib ötkən tötxil kameralarını cədval şəkildə bir silüşdürüb çıxdıq. Şu bahası, həcmi, məşğulat qılış, batarya ömrü, video rəsim süpüti, ixtidar və qışım səplümlər cəhətini. Yəni biz ən mühim dəb qarğan bir neçə amıllar asasını silüşdürüb çıxdıq. Məsələn, birinci ixçam kameralar deyilmiz, bazı ərzən kiçik işiltiş, məşğulat qılış asan buldu bu bunun alaylıqları. Həm də bunun qandaq kəmçilikləri var deyəndə, batarya ömrü qısqa, video rəsmi süpüti tüvən, ixtidarı az, qışım səpnin az. İkinci, ötkinci kameralar deyəndə, bazı ərzən, ləkin həcmi çox, məşğulat mürəkkəb, batarya ömrü qısqa, video rəsmi süpüti oturca, bu yəni həmçin oturca deyimiz deyəndə, bu əslə bir ötkinci kamera boğaçqa, bunun da irişkən video rəsimlər, xıçam kameralarını biraz yaxşı, ləkin yəni aslıdaki işki kəsbi kameralar qarağını biraz tüvən buldu, şuna bunu oturuşda aldıq, kin ixtidar oturca, qışım səplimilir az. Üçüncüdən, tax gözlük nur qaytırış eynət kamera deyəndə, bahası yuxarı, həcim üçün, məşğulat qılış mürəkkəb, ləkin batarya ömrü uzun buldu, Video rəsmi süpüti ən yuxarı buldu, ixtidarı ən köp buldu, qışımçı səpləmləri mu nait köp buldu. Tötüncü deyən ən axırqı nur qaytırıqış eynəksiz kamera deyəndə bazı oturca, ən bu yədik oturcumu mutlaq əməz. Çünki müşü nur qaytırıqış eynəksiz kameralarının mu, üstüdəki tax gözlük nur qaytırıqış eynəkli kameralardan qəmmətraqlar buldu. Ləkin bu yədik oturca edimiz bazı, Ümumi cəhətdik, yəni oturucu cəhətdik seleştirmisi, şuan bunu yenilə kəsbi kameralardan bir qatar ərzan dəb qarayımız. Kiyin həcmi kiçik, Məşğulat qılış oxşaşlı mürəkkəb, batarya ömrü qısqa, bunun səbəbini baş düşəndə bildik. Ondakin video rəsmi süpüti yuxarı, ixtidarı köp, qışım səpimi köp. Əgər siz fotoqrafik alayda qızıqmaysınız, ləkin paqat şu turmuşunuzdaki kürmüşlərini xatırləb qoyuşun oylusunuz, xıçam kamerada sizgə maskıldıkə. Əgər siz fotoqrafikı qızıqmaysınız, fotoqrafik asas bilimlərini bir Ügünüş istikiniz var, ləkin artıqçı pul xərcləşini və bu fotoğraflıqla üzünüzgə məxsus kəsib qılışını oylamışsınız, ötkünç kameralar sizgə maskiliş mümkün. Əgər də siz müşü fotoğraflıqla üzünüzgə kəsib qılmaqçı, ya ki fotoğraflıqla alaydı qızıqıb, müşü fotoğraflıqla bir çonqır ügənməkçi olsanız, ondaq da tax gözlük nur qaydırış eynəkli kamera, ya ki nur qaydırış eynəksiz kamera sizgə maskildir. Həm də bu işkisində qanda qarəyəsiz desə, həm də hazır fotoqraflıqdan başqa, yəni videoqraflıq deyilən bir yeni ufqum var. Bu videoqraflıq deyilimiz, bu şu videos ilişini asas qalan kəsib. Yəni bu fotoqraflıq rəsim tatışını asas qalan bolsa, videoqraflıq video qalışını asas qalan kəsib. Şuna əgər siz video qalışqa alaydı qızıqıb, şunu bir kəsib qalmaqçı bolsanız, uçalı sizgi təvsiyə qıldığınız nur qaytoğuş eynəksiz kamera buldu. Əgər siz fotoqraflıq alaydı qızıqsınız, uçaqda Tax gözlük nur qaytırıcı eynəkli kamera buldu.
Şunaqlı bugünkü dərsimiz müşəhəkic buldu. Əgər qarındaşlarımızın muşu baş edəb ötkəndək, başqa tənçiliklığa biraz yerdən bir əlgən bolsaq və ya ki, muş kameralarının türlər haqqada bir inək boğan düşünçü bir əlgən bolsaq, biz üzümüzdən bugünkü dərsindən məmnun bulmuz. Qarındaşlar, kəp rəhmət, xayr xoş.